Nə vaxta qədər gizlədəcəksən ha bu? Deməli belə rahatdır da sizə, ha? Nə tər adamsan? Sən mənə inanmırsan burdan bura? Mənim heç bir pis niyyətim, başqa məqsədim yoxdur. Həbsdən çıxan kimi qaça-qaça gedib qızın yanına. Ha, oğlumuz əldən gedir. Uçurumdadır, başa düşürsən sən məni. İndi belə çıxır ki, heç vaxt uşaq olmayacaq da, hə? Niyə bunlar hamısı mənim başıma gəlir? Vaxtı vaxtında içməlisən, hə, bu dərmanları? Hə, yoxsa yenidən qayıda bilər zibil, əmmi agresiv ola bilər. Biraz, yəni, ehtiyatlı ol, ağıllı ol, nə qarşı. Qız əlini tərpədirdi. Yəni, demək istəyirsən ki, sağalır? Mən bu dəqiqə istəyim ancaq odur ki, sən ayaq üstə sağlam dayanasın. Hər sevən adam qovuşmur da. Ona görə gərək diqqətli olasan. Testləşi çağırdım mən, nəsə olur? Vacib məsələdir. Nə? Ad Azərdir, Nizamid. Nə? Xəyanət, 12 iyul, saat 22-də, Xəzərdə.